Həzrət buyurur ki, namaz vaxtlarında dua edərkən əllərinizi Allah dərgahına qaldırınız. Çünki namaz vaxtları ən gözəl, ən yaxşı vaxtlardır. Allah təbarək və Teala namaz vaxtlarında xüsusi rəhməti ilə bəndələrinə nəzər salır. Namaz vaxtlarında Allahın rəhmət qapıları bəndələrin üzünə açılır. Namaz vaxtlarında dualar qəbul olur. Həzrət buna xatir Şəbaniyyə xutbəsində buyurur ki, namaz vaxtlarında dua edərkən əllərinizi Allah dərgahına qaldırınız. Dua edin. Dua müminin silahıdır. Allah dua edən bəndəsini sevir. Dua insanı, mümini kamilləşdirir. Mübarək Ramazan ayında, ələl-xüsus namaz vaxtlarında dua etmək, münacat etmək çox bəyənilir. Çünki namaz vaxtları Allahın rəhmət qapıları açılır. Namaz vaxtları dua etmək üçün, münacat etmək üçün çox münasib vaxtlardır. Çox əlverişli zamandır.